Salam Ləmə, birinizə axşamınız xeyir olsun. Futbolçularımı təbrik edirəm. Bəlkə də bizim bu oyunlar bu ərəfədə ən vacib 3 halımızdan biri idi. Çünki komandadan biraz narahatçılığım var idi mən. Səfərdən sonra demək olar ki, tam özlərinə gəlməmişdilər. Belə tam bunun da şahidi olduq, gördük. Amma hər bir halda çox əziyyət çəkdi futbolçular. Bəzən istədiklərin alınmayanda, istərsən futbolçularda biraz gərginlik olur. Buna baxmayaraq yaxşı komandaya qalib gəldik. Çox yaxşı komandaya qalib gəldik. Baxmayaraq azlıqda oynadılar. Yenə də sona kimi mübarizə apardılar. Sona kimi hesabı dəyişmək üçün yəni, çox əziyyət çəkdilər. Və Qəbələyə də uğurlar arzulayıram. Bir daha futbolçularımı təbrik edirəm. Qədər.